Britaniyalı həkimlər qanda şəkərin səviyyəsini effektiv şəkildə aşağı salan ucuz təbii içki haqqında məlumat paylaşıb. Bu içki adi gicitkandan istifadə edərək hazırlanır. Britaniyalı həkimlər bunu şəkərli diabet xəstələrinə tövsiyə eləyir. Gicitkanın tərkibində şəkər səviyyəsini aşağı salan polifenollar var. Mütəxəssislər gicitkanın qurudulmuş yarpaqlarından hazırlanan içkinin faydalı xüsusiyyətlərə malik olduğunu vurğulayıb. Onun tərkibindəki polifenollar mədəaltı vəzi insulin istehsalını artırmaq üçün stimullaşdırır. Həkimlər gicitkandan hazırlanan bitki içkiləri ilə məhdudlaşmamağı, onun yarpaqlarını yemək və salatlara əlavə etməyi məsləhət görüb. Bu, immunitet sistemini gücləndirməyə və iltihabla mübarizə aparmağa kömək edir. Gicitkandan yüksək təzyiq üçün də istifadə etmək tövsiyə olunur.